Baxın, sanki hökumət, hakimiyyət öz xalqı ilə savaşır. Bir neçə istiqaməti sizin nəzərinizə çatdırmaq istəyirəm. Azərbaycanda 2 milyon 400 min nəfər insanın banklara borcu var. Banklar kimindir, bilirsiniz. Ya hakim ailənin, ya da ətraflarındakı oliqarxların. O insanların rəsmən 15%-i artıq kreditləri ödəyə bilmir. Yuvarlaq hesablasaq, təqribən bu 360 min nəfərdən söhbət gedir. Amma müstəqil ekspertlər deyir ki, əslində 60% kreditlərin ödənmə şansı artıq yoxdur. 60%-dən söhbət getsə, artıq burada 1 milyon 300 min nəfərdən də artıq insandan söhbət gedir. Baxın, ölkə əhalisinin böyük bir hissəsi bu yüksək faizlərlə bədbəxt vəziyyətə salınır. O insanlar çıxılmaz durumdadırlar. Belə bir vəziyyətdə normalda hökumət, məsələn, heç olmasa Qazaxıstandakı qədər, mən daha inkişaf etmiş ölkələrdən misal gətirmirəm, heç olmasa Qazaxıstandakı kimi bu devalvasiyanın nəticəsini yüngülləşdirməkdən ötürü xalqına müəyyən hörmətlər etməlidir, müəyyən kompensasiyalar təklif etməlidir, güzəşli şərtlər təklif etməlidir. Amma Azərbaycan hökuməti nə edir? Belə bir məqamda özü oğurluq üstündə yaxalanıb. Xalq etiraz edir və belə bir məqamda qanunu dəyişir ki, kim bunların banklarına kreditini ödəyə bilməsə, o adamlar həbs olunacaqlar, 3 il müddətini azadlıqdan məhrum ediləcəklər. Xalqa meydan oxumaq deyilmi? Xalqa divan tutmaq deyilmi?